Salam, hər vaxtınız xeyir olsun. Əleyküm salam. Özünüzü təqdim edin, zəhmət olmasa. Nuri Zəvan Sormaz, Paşa qızı, şəhid anası. Hansı rayondan şəhid? Sabirabad rayonunun Tərlan Noruzov adına küçədə, üç nömrəli küçədə yaşayırım. Həm də Tərlan Noruzovun anasısınız da. Siz də bacısızsın. Biz də bacısıyım. Hə, şikayətiniz nədəndir? Bizim şikayətimiz odur ki, bizim yaxın qohumumuz İlvin Mövlanov hər bir cəhətdən, istər maddi, istər mənəvi cəhətdən bizə hər zaman köməkli edirdi. Anam xəstə, atam xəstə, bacım birinci qrup əlildi. Elvin hər zaman istər maddi, istər mənəvi cəhətdən bizə köməkli edirdi. Onların bütün xəstəxanaya aparmaq, gətirməkdi. Hər bir işini Elvin görərdi. Elvin Sabirabad rayonu yol polis idarəsində çalışırdı. Onu nə üstündə çıxartdıqlarını bilmirəm. Sadəcə onu bilirəm ki, onu şərləyərək işdən azad etdilər. Harada işləyirdi? Sabirabad rayonu yol polis idarəsində çalışırdı. Aha. Mən İlham Əliyevdən, Mehriban xanımdan, Ramil Usubovdan xahiş edirəm ki, Ramil Usubov yoldaş bizi qəbul etsin, onun günahsız olduğu araşdırılsın. Onun günahı yoxdur, xahiş edirəm. On, ya köməklik etsinlər o işə qayıtsın. Yəni sizin ailəyə təkcə kömək eləyən o idi. Kömək eləyən yeganə insan Elvin idi. Aha. Ondan başqa heç kəs gəlib maraqlanmır ki, görüm siz necəsiniz, necə yaşayırsınız. Hər bir cəhətdən nə lazım olsa de, imkanım olmayanda deyirdim Elvin, bu şey yoxdur. O dəqiqə hazır olurdu. İnsan ürəyinin sirrini hər bir şey açıb söyləmək olmur. Amma bütün istəyir xəstəxana məsrafları da, istəyir başqa bir şeydir, hər bir şeydir evimizə köməkləyir. Mən xahiş edirəm, cənab prezident, Mehriban xanım, xahiş edirəm, Ramil Üsubovla bizi görüşdürün, qoy o bizim dərdimizi öyrənsin, bizə köməkləyir etsin, onun işə qayıtmasına kömək edəksin. O günahsız yeri, ona şər atıblar. Onun heç bir günahı var. Çox xahiş edirəm. Şəhid anası ki, mən ondan çox xahiş edirəm ki, Ramil Usubov yoldaşa çox inanıram. O məni qabul etsə, bu işlər hamısı yoluna düşər. Çox xahiş edirəm İlham Əliyevdən, prezidentimiz İlham Əliyevdən. Mehriban Əliyeva xanımdan, bizə köməklik etsin. Hə, bu da sizin şəhid oğlunuzdur. Da Allah rəhmət eləsin. Dəllan Noruzov. Sabirabad Beyləqan şəhəri Ağdaş yüksəkliyi uğrunda gedən Xocavənd yaşayış məntəqəsi Ağdaş yüksəkliyi uğrunda gedən döyüşlərdə şəhid olmuşdur. Onun tankı 2 metrə dərinliyində yerə batmışdır. Heç kəs onunla maraqlanmayıb ki, o görüm necə şəhid oldu. Onun bir tikəsini bizə gətirmədilər. Boş qobul gəldi bizə. Son damla qanına qədər o döyüşü. Heç kim onunla nə maraqlanmadı, nə bir yerdə adı çəkilmədi, heç bir köməkliyi də yoxdur. Sadəcə cənab prezident İlham Əliyevin verdiyi qərarla onlara şəhid pulu verilir, 120 manat. Atama, anama, ondan başqa bizə köməkliyi yoxdur. Elvindən başqa, sadəcə Elvin bizə köməkliyi edirdi. İndi... Min qardaşımdır, gözü görmür, xəstədir, bacımdır, birinci qrup əlildir. Evdə bir bacım da körpə uşağı ilə yetim saxlayır. Mənim də imkanım yoxdur ki, onları köməkli edim. Elvin amma işləyən zaman hər zaman bizə köməkli edirdi, hər zaman. Hə, mən özüm qardaşımın uşağını götürüb saxlamışam, ona baxıram. Çətin, vəziyyət çox çətindir. Tərlan Noruzov subay idi da, rəhmət. Bəli, subay idi. Elə bil ki, ondan sonra qardaşımın birinci uşağını mən götürüb saxlamışam. Xəstəxanada olan ki, gündən bu günə qədər. 22 yaşı var. Hər zamanda ona indiyə qədər mən baxmışam, mən saxlamışam. Atam da infarkt keçirmiş. 83 yaşı var. Yaşlı adamdır. Kim kömək eləsin? Bir qardaşım o zaten xəstədir, onun özünə köməkliyi lazımdır, 2 uşağı var. Qıçı sınıqdır, gözü görmür, 100,
16 manat, 17 manat belə pensiya alır. O ilə mənə nə köməkliyi eləyə biləcək? Mənə köməkliyi edən bir dənə Elvini. Onu da işdən çıxartdılar. Kim çıxartdı onu işdən? Bilmirəm, günahsız yerə şəhərlədilər, onu işdən çıxartdılar. Heç nə şikayət var, nə bir şey, amma nəyə görə çıxartdılar, o biz də bilmirik. Sabirabad post qaysından çıxartdılar da onu işdən? Etibar müəllim deyəsən, hə? Bəli. Oranın rəisi Etibar müəllim. Bəli, bəli. Aha. Səbəbi də bilinmir. Şikayət yox, bir şey yox. Nə səbəbə çıxarıb ki? Aha, şəhərləyib çıxardıblar işdən, hələ mi? Aha. Siz niyə nə deyə bilərsiniz ona? Siz nə deyə bilərsiniz bu haqda? Mən çox xahiş edirəm ki, Ervin Mövlanovu işinə qaytarsınlar. Prezidentimiz İlham Əliyev də Mehriban Əliyev. Biz ona inanırıq. Biz on Ramil Usubov yoldaşdan mən şəhid anası soluma çox güvənirəm ki, mənim bu xahişimi yerinə yetirəcəklər. Mən sözümü Ramil Usubovla görüşdürüb, mən sözümü Ramil Usubova deyəcəm. Ervin bəlkə onda Ervinin bu işi yerinə düşər. Çox çox xahiş edirəm. Biz prezidentimizə inanırıq. İlham yoldaş. Prezidentimiz İlham yoldaş. Hörmətli Mehriban Əliyev xanım, Ramil Usubov yoldaş. Sizdən çox xahiş edirəm.